davam edirik. Azərbaycan 2020-ci ildə sosial dövlət statusuna uyğun olaraq əhalinin rifah göstəricilərini yüksəldilməsi istiqamətində mühüm uğurlara imza atacaq. Ardıcıl və məqsədyönlü siyasətin davamı olaraq bugün bütün nöqt əmək pensiyalarının sığorta hissəsinin indeksləşdirilərək 16,6%-in artırılması bunu deməyə əsas verir. Qeyd edək ki, bu artım sığorta prinsipi ilə pensiya alan şəxsləri pensiyaçıların 93%-ni və ya 1 milyon 120 minə yaxın vətəndaşı əhatə edəcək daha ətraflı növbəti video materialda. Azərbaycan xalqı ildən ilə daha yaxşı yaşamalıdır və bizim artan iqtisadi gücümüz ölkəmizin güclənməsinə ilk növbədə və xalqımızın rifah halının yaxşılaşmasına yönəlməlidir və biz bunu edirik. Ona görə bu sosial sahədə görülmüş işlər bir daha bizim siyasətimizi əks etdirir, bizim gücümüzü göstərir və bundan sonra da bu sahə daima diqqət mərkəzində olacaqdır. Azərbaycan sosial dövlət statusuna uyğun olaraq həmin siyasəti bu gün də uğurla davam etdirir. Bu baxımdan ölkə başçısının 6 fevral 2020-ci il tarixli sərəncamı pensiyaçıların sosial müdafiəsinin gücləndirilməsi istiqamətində növbəti mühüm addımdır. Sərəncamın icrası olaraq 2020-ci ilin 1 yanvar tarixinə 2019-cu il üzrə Dövlət Statistika Komitəsi tərəfindən müəyyən edilən orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq bütün növ əmək pensiyalarının sığorta hissəsi indeksləşdirilərək 16,6% artırılır. Qeyd edək ki, bu artım sığorta prinsipi ilə pensiyalan şəxsləri, yəni pensiyaçıların 93%-ni və ya 1 milyon 120 minə yaxın vətəndaşı əhatə edəcək. Bu məqsədlə illik təxminən 560 milyon, aylıq 47 milyon manat əlavə vəsaitin xərclənməsi nəzərdə tutulur. Bununla da orta aylıq pensiya məbləği 262 manatdan 300 manata dək yüksəlir. Bir məqamı da vurğulayaq ki, artım 2020-ci ilin 1 yanvar tarixindən tətbiq olunacaq və yanvar ayının artımı fevral ayının pensiyası ilə birgə veriləcək. Bununla bərabər Dövlət Statistika Komitəsi tərəfindən müəyyən edilən istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq fərdi sot sistemində fərdi hesabların sığorta hissəsində qeydə alınmış pensiya kapitalı məbləğləri də yanvarın 1-dən indeksləşdirilməklə 2,6% artırılır. Beləliklə bu il üçün nəzərdə tutulan planlar bir daha Azərbaycan dövlətinin sosial mahiyyətini ortaya qoyur. Və əlbəttə ki, digər tərəfdən stimul da göstərir. Qeyri-formal məşğulluğun azaldılması, əmək müqavilələrinin sayının artırılmasının önəmini göstərir ki, insanlarımız əmək müqavilələri çərçivəsində fəaliyyət göstərdikcə, əmək müqavilələri əsasında işlədikcə, onların sosial sığorta haqları pensiya kapitallarına toplanılır. Dövlət də bunu mütəmadi olaraq indeksasiya edərək onların gələcək sosial təminatını, yəni gələcək pensiyalarının təminatını hazırlayır və gələcəkdə bunları təmin edəcəkdir. Bu gün Azərbaycan həm siyasi, həm də iqtisadi baxımdan müstəqil siyasət yürüdür və bu siyasətin mərkəzində vətəndaşların sosial rifah göstəricilərinin yüksəldilməsi dayanır. Son 15 ildə icra olunan sosial proqramlar, həyata keçirilən iri miqyaslı tədbirlər isə bir növ dediklərimizin əyani sübutudur. Belə ki, indiyə qədər görülən işlərin məntiqi davam olaraq 2018-ci ilin ikinci yarısında hazırlanan proqramlar 2019-cu ildə uğurla icra olundu. Minimum əmək haqqı təxminən 2 dəfə. Minimum pensiya 70%-dən çox artırıldı. Hazırda minimum pensiyanın alıcılıq qabiliyyətinə görə Azərbaycan MDB məkanında birinci yerdədir. Eyni zamanda bəzi müavinətlər 50%, digərləri 2 dəfə artırılıb. Görüldüyü kimi əhalinin bütün təbəqələrini, rəqəmlərlə söyləsək 4,2 milyon insanı əhatə edən sosial paket vətəndaşların maddi durumunun yüksəldilməsində müstəsna rola malikdir. Heç şübhəsiz ki, 2020-ci ildə də bu istiqamətdə mühüm yeniliklər və ciddi nəticələrin şahidi olacağıq. Cəsarət Qəmbərli, İqtisadiyyat Xəbərləri.